Əməkdar artist Elxan Mansurov deyir ki, Mirzə Mansurov şəhər-şəhərdə öz malikanəsi vardı. Halbuki Bolşeviklər gələndən sonra onun malikanəsinin hamısını əlindən aldılar və cəmi bir otaq Mirzə Mansura qaldı və Mirzə Mansur necə deyirlər ömrün axırına kimi hələ orada qalıb yarıdı. Üzeyir Hacıbəyov muğamlarla bağlı bir çox məsələlərdə həmişə Mirzə Mansura müraciət edib, oyuna məsləhətləşib. Ondan sonra məsələn muğamların bu nota salınmasında, yəni Mirzə Mansurun biliyinə arxalanaraq məhz onun ifasında nota salınması üçün müraciət edilmişdi. Mirzə Mansur özü çox gözəl müəllim idi. Mən deyim sizə ki, Sadıqcan məktəbinin layiqli davamçıları məhz Məşəd Süleyman Mirzə Mansur olmuşdu. Və o məktəbi, o ənənələri saxlayan Mirzə Mansur ilə Məşəd Süleyman oldu.